Salam hörmətli tamaşaçılar. Kanal 13-ün efirində gizli məqamlar verilişinin növbəti buraxılış efirdədir. Bugün sizinlə Azərbaycanda Azərbaycanın ümumiyyətlə dərman təminatı ilə bağlı müəyyən məsələləri müzakirə edəcəyik. Sizə studiyamızın qonağını təqdim edim. Studiyamızın qonağı sosial sahə üzrə ekspert, ictimaiyyətçi İlqar Hüseynlidir. İlqar müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm gəldiyinizə görə. İlqar müəllim, ümumiyyətlə ilkin ondan başlayaq ki, Azərbaycanda bugün belə deyək də, dərman təminatının vəziyyəti hansı səviyyədədir? Təşəkkür edirəm. Çox maraqlı bir məsələni, gündəmdə olan bir problemi diqqət ayırmışsınız və bu məsələnin müzakirəsinə yer ayırmışsınız. Əslində, Azərbaycanda dərman bazarının vəziyyəti kifayət qədər ürək açan deyil. Eyni zamanda çox ciddi problemlər mövcuddur. Dərman bazarı ilə bağlı istər qanunvericilik məsələlərində, istər təchizat və təşəbbüs məsələlərində, eyni zamanda dərman bazarının ölkədə tam təminatının qurulması ilə bağlı ciddi problemlər var. Bu problemlər bir neçə səbəblər üzərindən yaranmış problemlərdir. Yəni, bu səbəblərin ümumiyyətlə aradan qaldırılması üçün və bu səbəblərin aradan qaldırıb vətəndaşın, ölkənin insanlarının dərmanla təminatına diqqətin ayrılması çox zərri bir zəruri və gündəlik tələbata ehtiyaca uyğun olan bir amildir və hesab edirəm ki, bu məsələnin müzakirəsində ciddi ehtiyac var. Ümumiyyətlə, o əsas deyirsiniz ki, yəni hansı ki, daha çox ciddi, belə deyim də, problemlər var əslində, belə dediniz də, fikrinizə bu fikrinə başladınız. Ümumiyyətlə, problemlər hardan qaynaqlanır? Yəni, bu istehsalla bağlıdır, yer istehsalın olmamağı ilə bağlıdır, yoxsa biznes imkanlarının zəif olması ilə bağlıdır? Çünki bir tərəfdən baxanda adətən belə deyirlər, amma Azərbaycanda aptek, ümumiyyətlə, dərman biznesi kifayət qədər ciddi biznes sayılır və digər tərəfdən istənilən yerlərdə kifayət qədər apteklərə rast gəlmək olur. Yəni, nədir bu təzad sizcə? Təşəkkür edirəm. Bilirsiniz, əslində baxanda biz bir məsələnin üzərində dayanmalıyıq. O, ən vacib məsələ nədir? Azərbaycan bu günləri dərman təminatı 95% tam olaraq idxaldan asılı vəziyyətdədir. Yəni, bəlli bir şirkətlər, dərman idxalı ilə məşğul olan şirkətlər tərəfindən dərman təminatı həyata keçirilir. Bu şirkətlərlə bağlı müvafiq qanunvericiliyin tələb və normalar var. Bilirsiniz ki, Azərbaycan Respublikasının dərman vasitələri haqqında qanunu var. Həmin dərman vasitələri haqqında qanunun bir neçə əsas həlledici amilləri, həlledici maddələri nədən ibarətdir? Birincisi, lisenziyalaşdırmanın həyata keçirilməsi. İkincisi, ölkəyə gətirilən dərman preparatlarının dövlət Səhiyyə Naziri tərəfindən qeydiyyat məsələsi və üçüncü məsələ dərman preparatlarının sertifikatlaşdırılması məsələsi. Yəni, idxalçı şirkət öncə bu fəaliyyəti həyata keçirmək üçün xüsusi lisenziya alır. Yəni, o prosedurlardan keçməlidir. Xüsusi lisenziya aldıqdan sonra onun ölkəyə gətirdiyi hər bir dərman preparatı Səhiyyə Nazirliyində qeydiyyatdan keçməlidir və qeydiyyatdan keçdikdən sonra həmin dərman preparatı artıq belə deyək, o firmanın, o şirkətin ki, idxalla məşğuldur, 5 illik müddətində o şirkətin insarına keçmiş vəziyyətdə olur. Yəni, artıq ikinci bazarda fəaliyyət göstərən alternativ şirkətlər, digər şirkətlər bəlli bir dərman preparatını Azərbaycana gətirilməsinə imkan verilmir. Yəni, burada belə deyək ki, şirkətlər arasında həmin rəqabət mühiti, rəqabət məsələlərində ciddi pozuntular əmələ gəlir. Eyni zamanda başqa bir məsələni biz... Normal biznes deyilmi bu sizcə? Yəni, müəyyən şirkətlər siz deyirsiniz ki, müəyyən dərmanlar gətirilər ölkəyə və... Təbii ki, hər bir kontrakt iştirakçısı olan zavodların, tutaq ki, Avropada hansısa bir zavod var və bizim yerli şirkətin həmin zavodunun kontraktı var. O, bir növ həm də o kontraktların tələblərinə uyğun olaraq həyata keçirilir. Amma söhbət, bilirsiniz, konkret dərman preparatlarını biz iki qrupa ayırsaq. Bir var həyatı əhəmiyyətli, vacib olan dərman preparatları. Bir də var ki, gündəlik həyatımızda istifadə olunan resepsiz buraxılan dərman preparatları. Mən əslində baxanda biz bu prosesi necə həyata keçirməliyik? Gündəlik həyatımızda işlənilən,
reseptsiz buraxılan gündəlik tələbata ehtiyaclarını təmin edən dərman preparatlarının da ayrı-ayrı şirkətlər tərəfindən qeydiyyatının aparılması məncə dərman bazarında həmin preparatlar üzərində belə deyək ki, bir monopol sistemin qurulmasına gətirib çıxardı. Amma yaxşı olardı ki, əgər həyati əhəmiyyətli dərman preparatları konkret şirkət tərəfindən gətirilirsə, zavodlarla kontrakt əsasında gətirilirsə və onun 5 illik qeydiyyatı idxalla məşğul olan şirkətə verilirsə, bunu məqbul hesab eləmək olar. Amma çox yaxşı olardı ki, biz gündəlik həyatımızda işlətdiyimiz ağrı kəsicilər, deyək ki, müxtəlif qrup antibiotiklər, eyni zamanda profilaktik məqsədli istifadə olunan dərman preparatları, eyni zamanda müxtəlif sarğı və digər məqsədlər üçün lazım olan o antiseptik dərman preparatlarının Azərbaycana gətirilməsini biz bazarda sərbəst buraxmalıydıq. Bazarda onun xüsusi olaraq qeydiyyatlarla həyata keçirilməsini deyil, bütünlükdə sərbəst olaraq hər bir şirkət tərəfindən gətirilməsinə şərait yaratmış olaydıq. Əgər belə olan halda biz bunu etsəydik, təbii ki, gündəlik tələbatına, ehtiyaclarına olan dərman preparatlarının Azərbaycanda qıtlığının belə deyək, birinin həm qarşısını almış olardı. Eyni zamanda bazarda yaranan rəqabət mühiti əsasında həmin preparatların qiyməti də aşağı düşmüş olardı. Əksinə biz bu günləri onu bir şirkətin, həmin gündəlik tələbatda istifadə olunan dərman preparatlarını bir şirkətin belə deyək ki, insarına verməklə o insarçılığı leqallaşdırmış oldu və bu nəticə etibarilə dərman bazarında vətəndaşların həm qiymətlərlə bağlı narazılığına gətirib çıxartdı, həm də şirkətin bəzi hallarda gücü çatmadığı dönəmlərdə həmin dərman preparatlarının bazarda qıtlığına bəli gətirib çıxaran bir amil oldu. İvan müəllim, bir söz soruşmaq istərdim yəni bu məqamda. Ümumiyyətlə, Azərbaycanda məlumdur ki, yəni bizim əhalinin dərmana alıcılıq qabiliyyəti o qədər də yüksək deyil. Bəli. Yəni bu sübut olunur. Və eyni zamanda hesab edirsiniz ki, müxtəlif şirkətlər tərəfindən müxtəlif rəqabət. Sizcə, hətta Tarif Şurası da zaman-zaman hökumət tərəfindən müəyyən addımlar atırır ki, dərman preparatlarının qiymətləri müəyyən mənada tənzimlənsin. Bəli. Sizcə, əgər o tənzimlənmə baş verməsə, bazarda ümumiyyətlə onsuz da əhali üçün baha olan dərmanların yetərincə baha olmağına şərait yaratmaz mı? Baxın, Tarif Şurası ilə bağlı məsələni biz ümumiyyətlə bir qədər istəyirəm açaq. Burada proses necə baş verdi? Bilirsiniz ki, dərman Azərbaycan Respublikasının dərman vasitələri haqqında qanunda 2014-cü ildə dəyişikliklər həyata keçirildi və qanunda dərman vasitələrinin qiymətlərinin tənzimi ilə bağlı yeni bir qanunvericilik təşəbbüsü ortaya atıldı. Və 2015-ci ilin mart ayında artıq Azərbaycan Respublikasının Nazirlər Kabineti həmin Tarif Şurası tərəfindən dərmanların vahid qiymətə keçidi prosesinin keçidindən bağlı start mərhələsində başlanıldı. İlk öncə 530 dərman preparatı vahid qiymət Tarif Şurası tərəfindən vahid qiymətləndirildi. Ondan sonra bu rəqəm bir qədər də 1200 dərman preparatına şamil oldu və nəticə etibarilə bugünkü vəziyyət belədir ki, 6000 dərman preparatına, 6000-ə yaxın dərman preparatı Tarif Şurası tərəfindən vahid qiymət əsasında qiymətləndirilməsi həyata keçirildi və hər bir dərmanın bütün respublikada bir qiymətdə, vahid qiymətlə satışı ilə bağlı qərarlar qəbul olundu. Amma İlvar müəllim, elədi mi? Yəni nəzarət olunur mu və belə deyim, həyata keçirilmir reallıqda? Bəli, mən sizə əvvəl mən o proseduru deyim ki, necədir proses? Əslində baxanda Tarif Şurası istinad elədi 9 Avropa ölkəsinin, bir də Türkiyə daxil olmaqla 10 ölkənin təcrübəsinə istinad elədi. Amma biz 10 ölkənin təcrübəsinə istinad edərkən bir şeyi məqamı unutduq ki, həmin Avropa ölkələri, eyni zamanda Türkiyə, demək olar ki, 90% öz yerli istehsalı hesabına dərman preparatlarını ölkənin vətəndaşlarını təmin etmək gücündədir. Əgər belə olanda birbaşa zavodlarla işləyən yerli şirkətlər daxildə istehsalı tənzimləmək və vahid qiymətlə işləmək demək olar ki, çətinlik yaratmadı. Amma Tarif Şurası neynədir? Tarif Şurası həmin dərman preparatlarına vahid qiymət tətbiq edərkən
bəzi hallarda müəyyən məqamları unutdu. Nəyi? Burada bilirsiniz ki, şirkətlərin daşınma xərcləri nəzərə alınmalıydı. Aha. Şirkətlərin bu dərman bazarının qurulması üçün özünün belə deyək, menecment sisteminin qurulmasına və marketing sisteminin qurulmasına kifayət qədər məsrəflər olundu. Hətta mən sizə bir şey deyim ki, bazar axtarışı ilə bağlı bir neçə ölkələrə şirkətlərin səfərləri o ki, bazar axtarışının özünə dərman preparatlarının axtarışına kifayət qədər vəsaitlər sərf olunur. İşçilərin əmək haqqı burada kifayət qədər nəzərə alınmalı idi. Eyni zamanda daşınma zamanı, idxal zamanı gömrük rüsumları və bura digər vergi rüsumlarını daxil etsək, təxminən bazarda belə bir mənzərə yaranır. Bugün Tarif Şurasının qoyduğu şirkət qarşısında sən bu preparatı bu qiymətə satacaqsan deyə müəyyənləşdirdiyi qiymət hətta o şirkətin yalnız aldığı zavodda ilkin qiymət, invoice qiymətin üzərindən götürülür. Amma bu digər xərclər nəzərə alınmadığına görə artıq həmin şirkətlər bu xərclərin belə deyək ki, qiymətlərə daxil edilməsi ucbatından o preparatları artıq gətirməkdə maraqlı olmadılar. Hı. Və nəticə etibarilə kifayət qədər bazarda, dərman bazarında işləyən və dərman bazarında tələbata ehtiyacı olan dərman preparatlarının artıq şirkətlər tərəfindən gətirilməsinə dayandırıldı. Nəticə etibarilə bu da bazarda bir qiymətin həm qiymətin artmasına və eyni zamanda qıtlığa gətirib çıxardı. Amma bir şey deyim sizə ki, artıq Tarif Şurası tərəfindən əvvəlki idxal dönəmindən qalan dərman preparatlarına tətbiq olunmuş qiymətlər bəli, apteklərə həmin qiymətlərlə ötürülür. Yəni, burada nəyi nəzərə aldılar? Şirkətlərə bəlli bir faiz, gəlir faizi gəlir nəzərdə tutuldu. Eyni zamanda apteklər üçün bəlli bir faiz nəzərdə tutuldu. Həmin faizlər Tarif Şurasının müəyyənləşdirdiyi qiymət üzərinə gəlinərək yekun qiymət birbaşa dərman qutularının üzərinə vurulmaqla aptek şəbəkələrinə verildi. Amma mən yenə də bir məsələni burada qiymətləndirmək istəyirəm ki, əgər bu günləri bazar idxaldan asılı vəziyyətdədirsə, biz bazarda dərman preparatlarına məhz bir qiymətin tətbiq etməyimiz düzgün olmayacaq idi. Bu düzgün siyasət olmadı. Niyə? Eyni zamanda Tarif Şurası bu prosesi həyata keçirdiyi anda Azərbaycanda bilirsiniz ki, manatın devalvasiyası prosesi baş verdi. Dolların kifayət qədər bahalaşması baş verdi. Amma bizim bütün alqı-satqı və daxili bazarda bütün tənzimlənən valyuta bizim milli valyutadır. Yəni, bütün alqı-satqı milli valyuta üzərindən həyata keçirilir. Amma idxaldan asılı olan dərman preparatları isə idxal olunarkən ya Amerika Birləşmiş Ştatları dollar ilə ya da bilirsiniz ki, avro ilə həyata keçirilir. Əgər bu məzənnə də hər gün dəyişirsə, bir gün aşağı, bir gün yuxarı qiymətdə məzənnənin oynaması prosesi baş verirsə, onda o qiymətlərin tənzimlənməsi demək olar ki, çox çətin bir mexanizmdir və mən belə olduqda halda mən düşünürəm ki, dərman preparatlarının qiymətləndirilməsini də sərbəst buraxmaq lazımdır. Əgər sərbəst buraxılmayacaq, mən sizə bir şey deyim ki... Demək olarmı ki, Tarif Şurasının qərarının əksinə olaraq dərmanlar həm də nəzarət olunmur. Nəzarət olunmur demək, praktikada başqa qiymətlərə satılır. Yox, əgər o qiymətin üzərinə artıq Tarif Şurası konkret qiymət qoyubsa, o həmin qiymətə də satılır. Sadəcə olaraq problem odur ki, o Tarif Şurasının müəyyənləşdirdiyi qiymət artıq şirkətin maraqlarına uyğun olmadığına görə növbəti seriyaların Azərbaycana gətirilməsini dayandırırlar. Həmin tərkibli başqa dərman gətirəcək. Yox, heç başqa dərman da gətirməyəcək. Əgər o Tarif Şurasının qoyduğu qiymətlə razılaşmayacaqsa, bazar iqtisadiyyatının tələbləri pozulacaq. Yəni, bilirsiniz ki, biz liberal bazardan danışırıq. Biz əgər azad, rəqabətli bazardan danışırıqsa, təbii ki, burada... Biz imperativ qaydada sən bu preparatı gətirib bu qiymətə satacaqsan artıq öz əhəmiyyətini itirmiş olur. Mən sizə bir faktı deyim ki, elə dərman şirkətləri var idi ki, 21 dekabr devalvasiyası dönəmində hətta onun gətirdiyi dərman preparatları hələ daşınma dönəmində olduğu anda tutalım ya nəqliyyatla, quru nəqliyyatla, gəmi ilə tutalım ya gömrükdə, hava alanda
gətirildiyi anda elə o samolyotda olarkən onun devalvasiya baş verdi və artıq orada onun dərman preparatının qiyməti bir neçə dəfə artmış oldu. Yəni nəticə etibarilə bunu necə tənzimləmək mümkün idi? Əgər Tarif Şurası həmin dərman preparatına devalvasiya qədər qiymət qoymuşdusa və bu daşınma xərclərini daşınma prosesində olan dərman preparatları ölkəyə daxil olanda 50% devalvasiya baş veribsə, bu ya həmin şirkət 50% tam olaraq ziyanı ilə barışmalıdır, ya da həmin 50% qiyməti yenidən dərman preparatının üzərinə qoyub satmalıydı. Və nəticə etibarilə də burada artıq o tənzimləmə mexanizmi həm qurulması çətindir, problemdir, həm də artıq bu həmin mexanizmin mümkünsüzlüyünə gətirib çıxartdı. İlvar müəllim, bu bir şey soruşmaq istərdim, bəli. Yəni çox ətraflı izah edir. Yəni proses dediyinizə görə, fikrinizdən belə nəticə çıxdı ki, yəni bizdə belə deyim də, yerli istehsal olduqca zəruridir və vacibdir. Sizcə, yəni doğrudan mı bir dərin hansısa infrastrukturun qurulması, hansısa bir islahatların aparılmasına ehtiyac varmı ki, bizdə istehsal? Yəni bizdə istehsalın olmamağı, dərman istehsalının olmamağı konkret nə ilə bağlıdır, nədir problem? Bir mənalı şəkildə mən efirdən həm izləyicilərə, həm səlahiyyət sahiblərinə bildirmək istəyirəm ki, biz bu prosesdə kifayət qədər illər itirmişik. Kifayət qədər illər itirmişik. Nə yəni, dərman istehsalında. Bəli, dərman istehsalında. Əczaçılıq. Bu, Sovetlər dönəmində Bakı əczaçılıq zavodları var idi. Bir neçə zavodumuz, hətta kifayət qədər ciddi dərman preparatlarının istehsalı ilə məşğul ampulalar bıraxırdıq. Mayələr, infuziya tipli dərman vasitələri bıraxırdıq. Mən çox səmimi bir etiraf eləmək istəyirəm ki, bu günləri 400 qramlıq natri xloru, 0,9%-li natri xlorun xaricdən idxal olunması doğrudan da gülməlidir və ölkə üçün utanc verici bir haldır. Eyni zamanda 5%-li qlukozanın. Yəni, təsəvvür edin, 5%-li qlukozanın xaricdən idxalı o deməkdir ki, biz hər gün səhər-səhər şirin çay eləyib evimizdə səhər yeməyində şirin çayı, şirin çayı xaricdən idxal etmək kimi bir şeydir bu. Mən çox primitiv qaydada başa salmaq istəyirəm ki, şirin çayı xaricdən idxal eləmək kimi bir şeydir. Yəni, təsəvvür edin, Azərbaycanda zavodlar var idi. Mövcud zavodlar kifayət qədər bu preparatları istehsal edirdi. Orada apiragenliyi də qorunurdu, sterilizasiya tələbləri də çox ciddi şəkildə qorunurdu və heç bir fəsad baş vermirdi. Nədən biz bu prosesi dayandırdıq? Mən hesab edirəm ki, bu günləri Azərbaycanın 20 il neftdən gələn gəlirlərinin çox pik dönəmində biz dərman istehsalını tamamilə unutduq. Daha asan gəlir gətirən, daha rahat gəlir gətirən, daha az pul xərcləmə hesabına daha çox gəlir gətirmək istəkləri, belə deyək. Və eyni zamanda Azərbaycanda baş verən infrastruktur layihələri ilə bağlı, digər layihələrə yönəldilmiş vəsaitlər üzərindən korrupsiya faktorları bizə imkan vermədi ki, biz daxildə dərman istehsalı məsələlərini inkişaf etdirək. Amma artıq bir məsələ var ki, mən bilirsiniz ki, bir həftə bundan öncə İranlı mütəxəssislərlə danışıqlar başlayıb. Bilirsiniz ki, İran demək olar ki, 98% öz ölkəsini yerli istehsalından tam olaraq dərman tələbatını ödəyən bir ölkədir. Təsəvvür edin. Qonşu İran, iki adımlıq məsafədə. Amma bütün parametrlərdə biz özümüzü İrandan yaxşı dövlət hesab edirik. Bəzi hallarda, bəli, mən deyərdim ki, bəzi hallarda biz tutalım, haradasa müəyyən məsələlərdə biz özümüzü İrandan güclü və İrandan üstün dövlət kimi görürük. Amma bu yanlış bir yanaşmadır. İran daxili bazarını təmin edir və İranlı mütəxəssislərlə danışıqlar başlayıb. Mən elə gəlir ki, modern texnologiyanı kifayət qədər sürətli olaraq modern texnologiyanı biz tətbiq etsək, Azərbaycanda biz ki, Bakı-Sumqayıt ərazisində texnoparklar yaradılıb. Həmin texnoparklarda sənaye müəssisələrinin inkişaf etdirilməsi üçün torpaq sahələri var, ərazilər var və o texnoparklarda biz əczaçılıq zavodunun çox sürətli tikilməsinə nail ola bilsək və nəticə etibarilə əczaçılıq zavodlarının quraşdırılmasını sürətli biz həyata keçirə bilsək, ən azı Azərbaycanın idxaldan asılılığını minimum 40%-ə yendirsək, çox böyük nailiyyətlərə gəlib çıxa bilərik. Və bunun üçün də zəmin var, bunun üçün də vəsait var, pul var, hələ də imkanlarımız tükənməyib və qısa müddətdə biz bunu etməyimiz çox zəruri bir haldır ki, biz Azərbaycanın dərman bazarında dərman tələbatını idxaldan ən azı
tam olaraq 100% çıxartmasaq belə, ən azı idxaldan asılığını minimuma yendirmək bizim qarşımıza duran ciddi bir vəzifə olmalıdır. Və nəticə etibarında mən düşünürəm ki, burada nə etmək lazımdır? Həm gətirilən texnoloji avadanlıqlara, gömrük rüsumundan azad etməklə, eyni zamanda gələcəkdə zavod qurulandan sonra dərman preparatlarının istehsalı ilə istehsalına tələb olunan xam malların Azərbaycana gətirilməsi zamanı həmin xam mallarında gömrük rüsumlarından, əlavə dəyər vergilərindən azaltmaqla biz istehsal prosesini stimullaşdırmış ola bilərik və nəticə etibarilə bazarda dərman tələbatını minimuma yendirmək, idxaldan asılılığından çıxartmaq olar. İlqar müəllim, bir mütəxəssis olaraq deyə bilərsiniz mi? Yəni, dediyiniz halda müəyyən o adımlar atsa, təxminən neçə ilə və yaxud nə qədər müddətə, belə deyim də, Azərbaycanda artıq biz öz, belə deyək də, daxil istehsal olan dərmanlarla, belə deyək də, əhalini təmin eləmək olar. Bilirsiniz, burada konkret il demək çox doğrudusu, mən deyim sizə, il demək çox çətin olar. Amma bunu baxmaq lazımdır ki, dünyada qurulan ən azı Türkiyəni tətbiq etmək olar modelini, görək orada tutaq ki, əczası başı firması neçə ilə özünü inkişaf elətdirə bilib, qura bilib və bazara daxil ola bilib. Yəni bunu biz praktikanı, o il bizim üçün 2 ildə ola bilər, 5 ildə ola bilər. Burada əsas odur ki, istəyi olsun, burada əsas odur ki, iradə olsun ki, biz ölkəmizi dərmanla, təminatı ilə bağlı məsələdə biz iradəmizi ortalığa qoyub bu işin öhdəsindən gələ bilək. Bunu biz mütləq deyir xarici şirkətlərə verək. Mən hesab edirəm ki, burada biraz biznesin legallaşdırılmasını həyata keçirmək lazımdır. İnsanların, legal milyonerlərin biz artıq ölkədə tanımalıyıq və həmin legal milyonerlərin belə deyək, özlərinə bu işi, bu yükü həvalə etməklə Azərbaycanda belə deyək, sərmayənin yatırılmasına, dərman bazarına, dərman istehsalına sərmayə yatırılmasını biz belə deyək, güzəşlilər vasitəsilə o biznesmenlərə müəyyən imtiyazlar verməklə, dərman bazarına cəlb etməklə bu problemi aradan qaldıra bilərik. Çox sağ olun. Bir də sonda bir şey soruşmaq istərdim sizcə. Necə hesab etsin, ümumiyyətlə, Azərbaycanda əhalinin dərmanla təminatı, ümumiyyətlə, keyfiyyət məsələsini soruşmaq istəyirəm. Burada həm çox xahiş edim, aydınlıq gətirəsiz, verilişin də sonuna yaxınlaşır. Yəni, həm dərman keyfiyyəti məsələsi, ümumiyyətlə, əhalinin təminatı, dərman keyfiyyəti, bu da biraz əhalisə söz söhbətə salır. Və eyni zamanda çox xahiş edim, əgər vaxt qalarsa, bir balaca həm də bizim keyfiyyətli kadrlar məsələsinə və çatışmazlıq məsələsinə, kadrların bu məsələyə də bir aydınlıq, çünki bundan çox asılıdır. Tamam, bizim keyfiyyətli dərman preparatlarının keyfiyyəti ilə bağlı məsələ bundan ibarət ki, əgər Avropadan və dünya ölkələrindən biz gətirdiyimiz dərmanların keyfiyyətində hər hansı bir problem ola bilməz. Bəzən yanlış yola yönəldirik vətəndaşlarımızı ki, firma dərmanları deyilən dərmanlar keyfiyyətsiz olur. İtaliyanın, İspaniyanın, İngiltərənin, Almaniyanın zavodları, əgər biz cəhd edib orada hər hansı bir doza dəyişikliklərinə, hər hansı bir bahalı ingredientin dərman preparatının tərkibindən çıxartmağı ilə bağlı sövdələşməyə getmək istəsək belə o dövlətlərin zavodları öz reytingləri qoruyub saxlamaq baxımından o sövdələşməyə getməyəcək. Keyfiyyətin təsiri ola bilər hansı amillər idi? Birisi ki, gömrükdə xüsusi ambarlar yox idi ki, hansı ki o rejimlərin, xüsusi rejimlər, işıqlanma rejimi tələblərinə uyğun, soyuducu rejim, temperatur məsələlərinin tələblərinə uyğun olan ambarlar yox idi və idxal vaxtı gətirilən dərman preparatları gömrükdə həmin o ləngimə məsələsi. Pərakəndə belə deyək, ambarlara yığılırdı və bir aylarla qalırdı orada. Həmin o amil dərman preparatının keyfiyyətinə az da olsa müəyyən təsirini göstərə bilərdi. Amma indi artıq mən bildiyim qədər gömrükdə o ləngimələr yoxdur. Dərman preparatları gələn kimi şirkətlərin birbaşa özlərinə təhvil verilir ki, hansı ki o şirkətlər artıq o xüsusi dərmanın saxlanması üçün rejimləri olan ambarları özlərində qurub quraşdıra biliblər. Yəni, bax, burada bu keyfiyyət məsələsindən bu, bir də ki, bundan öncə qaçaqmalçılıq yolu ilə, kustar üsullarla başqa-başqa ölkələrdə ayrı-ayrı qruplar şəklində istehsallarla məşğul olan adamlar var ki, artıq o prosesdə demək olar ki, o mərhələdə arxada qalıb, o mərhələdə aradan qaldırılıb. Amma əhalidə belə bir fikir var ki. Əhalidə belə bir fikir var. Çünki mən sizə deyim ki, artıca 10 il, 8 il bundan öncəsi doğrudan da Hindistanda küçələrdə, nə bilim, kustar sexlərdə dərman istehsalı ilə məşğul olan
insanlar var ki, o Hindistandan, Pakistandan o tipli dermanlar gətirirdilər. Rusiyanın özündən gətirirdilər. Hətta dozanın azaldılması ilə sövdələşmələrə gedirdilər. O da keyfiyyətə təsir edən amillərdən biri idi. Amma indi o məsələlər aradan qaldırılıb. Mən deyərdim ki, bazarda keyfiyyətsiz dermanların da belə deyək ki, iştirakı minimuma yendirilib. Yəni burada problem demək olar ki, aradan qalxmaq üzərindən. Amma kadrlarla bağlı mən bir şey deyim ki, sizə bəli, Azərbaycanda əczaçılıq kadrlarına ciddi tələbat var. Yetərli sayda deyil bizim ciddi mütəxəssislərimiz. Sanırsınız ki, o zavod texnologiyasında, aptek texnologiyasında gəlib fayda verə biləcək qədər işləsinlər. Düzdür, müəyyən kadrlarımız var ki, hansı ki, onlar bu günləri fəaliyyət göstərirlər. Amma adekvat deyil, say adekvat deyil. 10 min Azərbaycanda artısa aptekə yaxınlaşıb aptekin sayı, amma bunun müqabilində istər tibb universitetinin, istər Bakı əczaçılıq texnikumlarının buraxdığı kadrların sayı apteklərin sayından adekvat deyil. Yəni, təhsilli kadrlara ehtiyacımız var. Burada bir balaca problemlər var. Bilirsiniz ki, rezidentura sistemi tətbiq olunandan sonra tibb universitetində əczaçılıq fakültəsinin rezidenturaya belə deyək, rezidentura mərhələsi yoxdur, yalnız magistratura mərhələsi var. Bəli. Çox arzu olunandı ki, tibb universitetini buraxdığı əczaçılarımızın böyük bir hissəsi magistraturanı Avropanın inkişaf eləmiş ölkələrində, dünyanın inkişaf eləmiş ölkələrində keçsinlər ki, həmin o kadrlar qayıdıb bizim istədiyimiz, o qurmaq istədiyimiz zavodlarda yüksək belə deyək ki, kadr hazırlığına malik mütəxəssis kimi çalışsınlar ki, bax orada bir səhvə yol verməyək. Yəni, öz daxili istisalımız zamanı, keyfiyyət və belə deyək, o bütün lazım olan göstəricilərə cavab verən dərman istisalında həmin kadrlarımızın rolu, iştirakı olsun ki, nəticə etibarından da biz də istisalımızdakı növbəti mərhələdəki keyfiyyətsizliyə yol verməyək. İlqar bəyim, çox sağ olun. Studiyamıza gəldiniz. Təşəkkür edirəm. Mən də təşəkkür edirəm dəvət etdiyiniz üçün. Hörmətli tamaşaçılar, növbəti verilişimiz sona çatdı. Bir daha xatırladım ki, studiyamızın qonağı sosial sahə üzrə ekspert İlqar Hüseynli idi. Biz bugün sizinlə Azərbaycanda dərman vəziyyəti ilə bağlı müzakirə apardıq. Sağ olun, növbəti verilişimizdə görüşənədək.